Bakı Zooparkında yenidən qurma işləri sürətlə davam edir. Zoopark deməyə ular ki, yenidən qurulur. Parkın ərazisi 2 hektardan 4 hektara kimi genişləndirilib. Əvvəlkilərlə müqayisədə yenidən qurulan Zooparkda saxlanılan heyvanların da sayı artırılacaq. Artıq bununla bağlı qonşu ölkələrdə danışıqlar aparılır. Moskoda bizim konfransımız keçirildi. Orada akvaloqa şirkəti ilə bağladığımız müqavilə əsasən Detallar müzakirə olundu. Hansı ki, akvaterariyum üçün yeni sürülənlər, yəni balıqlar, balıq növləri gətirilməsi nəzərdə tutulubdur. Yəni müqaviləmiz var. Bundan əlavə, akvaterariyumda yeniliklərdən biri o olacaq ki, Xəzər dənizində, Xəzər dənizində yaşayan balıqların 5 növü nümayiş olunacaqdır. Demək, yerəm yeniliklər çox olacaqdır. Zooparkda fiziki qüsurlu olan uşaqların da rahat istirahət etməsi üçün şərait yaradılıb. Azər Hüseynov bildirdi ki, təmir bərpa işləri bu sürətlə davam etsə, yaxın zamanda Zoopark Bakı sakinlərinin üzünə açıq elan ediləcək. Problemli uşaqlar keçidi üçün, yəni arabada keçməsi üçün şərait ə, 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 nəzərdə tutulub, gəzməsi üçün nəzərdə tutulubdur. Sonra uşaqlar üçün orada ə, lektoriya olacaqdır. Yəni ə, Təbiətin, faunanın, floranın tanınması ilə əlaqədar orada velişlər aparılacaqdır. Yəni orada iştirak edə biləcəklər məktəb uşaqları. Səbirli olmaqlarını arzulayıram. Səbirli olsunlar, gözləsinlər, inşallah. Allahın köməkliyi ilə hesab elirəm ki, yaxın zamanda zooparkımız açılar və biz hamımız sevinərik. Qeyd edək ki, Bakı Zooparkı 2 ilə yaxındır ki, təmirə dayanıb. Parkın yenidən qurulması ID-yə İctimai Birliyinin təşəbbüsü ilə yata keçirilir. Zooparkın heyvanları isə müvəqqəti olaraq Qara Dağ rayonu Səlyan şosəsində yerləşən sığınacağa köçürülüb.